Donald Trumpın ABŞ prezidenti seçilməsindən bir il ötür. O, keçən il noyabrın 8-də keçirilən seçkidə qalib gəlib və bu ilin yanvarında səlahiyyətlərinin icrasına başlayıb. Prezident bu müddətdə hansı vədlərini yerinə yetirib, nələrə nail olub? Azadlıq Radiosu Nastaya Şevremiya televiziya layihəsinin əməkdaşı Yekaterina Buçneva bununla bağlı xüsusi reportaj təqdim edib. Müəllif deyir ki, iqtisadi siyasət və fond bazarının inkişafı prezidentin daxili siyasətində nail olduğu ən böyük nailiyyətlərdəndir. Başqa bir vacib dəyişiklik isə biznes üçün qanunvericilik məhdudiyyətlərinin azaldılmasıdır ki, bu ölkə iqtisadiyyatının inkişafına təkan verib. Yanvarda isə Trump 6 müsəlman ölkəsi vətəndaşlarının ölkəyə gəlişini qadağan elədi və indi qaçqınlara qarşı daha çox məhdudiyyətlər tətbiq etməyə çalışır, amma bu heç də ölkədə bir mənalı qarşılanmır. Müəllif deyir ki, xarici siyasətdə də heç də hər şey öz yerində deyil. İran siyasəti, Rusiya ilə münasibətlər ətrafında şübhələr daimə çoxlu suallar doğurur. Amma ekspertlər Trumpın yaxın şərq səfərini onun prezidentliyi dövründə ən vacib məqamlardan biri hesab edirlər. Daxili vədlərə gəldikdə isə müəllif deyir ki, Trump hələ də səhiyyə və vergi qanunvericiliyi sahələrində islahatlarla bağlı vədini yerinə yetirə bilməyib. Hakimiyyətə gələn kimi Meksika ilə sərhədə çəkmək istədiyi divar da hələ ki, yoxdur. Konqresdən maliyyə dəstəyi ala bilməyib. Başqa bir tərəfdən isə prezident Puerto Rico'da qasırğadan zərər çəkənlərə əl salfetkaları tullayıb. Çernigoriyanın baş nazirini itələyib, liderlərdən birinin əlini qəribə şəkildə sıxıb və mətbuatla daima davadalaşdı olub. Müəllif Ağ Evin sözçüsü Sara Huckabee Sanders-ə istinadla deyir ki, Trump haqqında reportajların 93%-i mənfi rəy doğurur. Amma müəllif deyir ki, Trumpın da mətbuatı sevməməsi ilə qarşılıqlı formadadır. Müəllif sonda deyir ki, Trumpın Twitteri isə başqa bir hekayədir. Prezident hər səhəri Twitterlə başlayır, orada öz düşüncələri, vədləri və etirazlarını bölüşür. Twitter hətta prezident üçün öz qaydalarını belə dəyişməli oldu. Bu sosial şəbəkənin qaydalarına görə oradan hədə, təhqir və ya nifrət doğuran ifadələr çıxarılmalıdır. Amma Twitterdə prezident Trumpın məlumatları informasiya baxımından əhəmiyyətli qəbul edildiyindən çıxarılmadı. Belə bir qərar görünür şəbəkənin işçilərindən birini qani eləmədi və işdən çıxarılarkən Trumpın hesabını bağladı və prezident təxminən 11 dəqiqə öz hesabına girə bilmədi.